Salam, dəyərli hüsnətbey izləciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev də. Bəli, müharibə başladı. Ermənistan silahlı qüvbələri Azərbaycan ərazilərinə soxulmaq istədilər. Bəli, Azərbaycanın mərd əskərləri, cəsur əskərləri onların qarşısını aldı. 12 şəhidimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin və erməniləri Arxaya keçmə məcbur elədilər. Eləcə də Azərbaycan ordusu bir yüksəliyi ələ keçirib. Atışıma Sünnük rayonunda baş verib. Bəli, çünki bunlar artıq dığalar qızışıblar. Çünki rusların onlara həqiqətən də dəstəyi böyükdür. Bəs Lavrovniyə baxıya gəlmişdi. Bu başqa bir mövzudur. Onun üçün adizə bir video çəkiləcək. İlham Əliyev isə bu günləri Şuşada ailəsi ilə birlikdə dərmə qoyur. Amma Azərbaycanın kasıb balaları, qeyrətli oğulları bu günlər öz qanları ilə tarix yazırlar. Yaşa Azərbaycan askəri. Yaşa ki, bütün torpaqlarımız azad olsun. Çünki sən bizim qeyrətimizsən. Sən bizim gücümüzsən. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan ordusu. Bəli, bizim ordumuz həqiqətən də çox güclüdür. Çünki orada qeyrətli oğullarımız xidmət edir. Bəyənin və paylaşın ki, bu təcili məlumatdan xəbər tutasınız. Təşəkkür edirəm.